Bir neçə gün əvvəl paytaxtın Nizami rayonunda qeydə alınan quldurluq hadisəsinin üstü Nizami rayon polis idarəsi 25-ci polis şöbəsinin əməkdaşları tərəfindən açılıb. Belə ki, yanvarın 26-cında şöbəyə şikayət ərizəsi ilə müraciət edən Suraxan rayon sakini Cahangir Əhmədov bildirib ki, metronun Qara-Qarayev stansiyasının yaxınlığında tanımadığı iki nəfər şəxs onu döyərək əlində olan LG markalı mobil telefonu alıblar. Şöbə əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Şabran rayon sakini Emin Mənsimov və əvvəllər məhkum olmuş Mirzaman Kamilov saxlanılıblar. Onlar ifadələrində quldurluq etdiklərini etiraf ediblər. Mirzamanın bir yeri idi, yaxınlaşdı, bizə pul xırdadı, 5 dəqiqə verdi, bizə manatlıq verdi ona. Sən görək, düşdü aşağıya, getdi dalıyacaq. Deyib, yana saatı bax, telefonu tutdu, aldı əlində. Mən vurdum onu vurmaqla, bir yumruğuna atdım onu. Onu götürdü, qaçdı. Neftçilərdə idi, bir oğlan vardı, gəldi yanındakı Emin, şeylədi, pul xırdaladı. Sonra pulu xırdaladı 5 manatı, qayıt dedi ki, telefon, yəni saata baxacaq, telefon götürdü, getdi. Sonra yumruq zad atdı oğlana. Faktla bağlı 25-ci polis şöbəsində saxlanılan şəxslər barəsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Quldurluq törətməkdə şübhəli bilinən bu şəxslərin digər analoji cinayətlərdə iştirak etdikləri də istisna olunmur. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirinin 102 zəng mərkəzinə Nizami rayon polis idarəsi və ya 25-ci polis şöbəsinə müraciət edə bilərlər.